Füzuli rayonunda avtomobillər toqquşub. Ölən və yaralananlar var. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, martın 13-ü saat 14 radələrində Füzuli şəhər ərazisində Novruz Orucovun idarə etdiyi Mercedes və Hümbətovun idarə etdiyi digər Mercedes markalı avtomobillər toqquşub. Nəticədə Orucov və sərnişini Təvəkkül Əliyev hadisə yerində həyatını itirib. Digər sürücü və 3 sərnişini isə xəstəxanaya yerləşdirilib. Füzuli rayon polis şöbəsində faktla bağlı araşdırma aparılır. Bombasını atın. Ha. Allah. Gelir makine. Gelir makine.